Frans 24 saytı Azərbaycan-Ermənistan dövlət sərhəddinin delimitasiyası ilə bağlı maraqlı detallara toxunub. Söhbət Şurnuq kəndindən gedir. Bu kənd Sünik rayonuna aiddir. Hazırda bu kənddə tikilmiş 12 evi ermənilər tərk etməli olublar. Çünki həmin evlər Azərbaycan ərazisinə düşür. Ermənistan hökuməti evini itirənlər üçün yeni ev tikir. Tərk edilmiş həmin evlərin ərazisi Qubadlı rayonuna daxil edilib. Kanal13musavat.com'a istinadan xəbər verir ki, ermənilər Azərbaycan tərəfindən delimitasiya üçün ən müasir texnologiyalardan istifadə etdiyini deyir. Nəticədə, ermənilər 30 il yaşadığı yerlərdən çıxmalı olur. Çünki Sovetlər dönəmində sərhəd xətti elə çəkilib. Bir erməni gileylənir ki, əvvəllər Azərbaycanlılar 10 kilometrlərlə uzaqda idi. İndi isə gözümüzün qabağında əli silahlı gəzirlər. Düşmənlə üz-üzə qalmışıq. Yaxşı ki, ruslar buradadır. Bu işin sonrası necə olacaq? Bunu kimsə bilmir. Delimitasiyadan sonra mənim evim Ermənistan ərazisinə düşüb. Tövləm isə Azərbaycan tərəfindədir. Bir erməni belə deyir. Məqalədə qeyd olunur ki, Azərbaycan və Ermənistan hərbiçiləri hər iki tərəfdə öz bayraqlarını qaldırıblar və bir-birinə nifrətlə baxırlar. Onların arasında isə az sayda Rusiya sülh məramlıları var. Ermənilərdən biri söyləyib ki, bir də görürsən bir donuzun bizim ərazidən Azərbaycan ərazisinə keçir. Onda Azərbaycan sərhədləri icazə verirlər ki, kəndli gedib öz donuzunu geri qaytarsın.